Ticaret iki mənada işlənilib, istifadə olunub. Bir, elə bizim başa düşdüyümüz iqtisadi ticaret, alış-veriş. Bir şey alırsan, verirsən, qazanırsan, satırsan, bu bizim bildiyimiz ticaret. Bir ticarətdə insanın özünü alıb satmasından ibarətdir. Özünün daxili mallarını, daxili istedadlarını, Allahın daxildə insana verdiklerini alıb verdiyi bir ticarətdir. Qur'an-ı Kerim işlədir, istifadə edir. Bir ticarət də Qur'an-ı Kerim'de bu mənadadır. Quranda çoxlu ayələr var ki, deyir, onlar bu ticarətdə uduzdular. Belə nə qədər ayələr var Quran-ı Kerimdə. Ki, onlar bu ticarətə getdilər, amma ziyan elədilər bu ticarətdən. Buradakı ticarət bizim zahiri başa düşdüyümüz o alış-veriş deyil. Alış-veriş mənasında deyil. Məsələn, Bəqərə surəsində Allah buyurur, Ulaykəlləzinə şterevuz zəlalətə bilhuda. Buyurur, onlar zəlaləti aldılar hidayəti müqabilində. Hidayəti satdılar. Burada ticarət, pul ticarəti yetməyib. Hidayət və zəlalət ticarəti gerib. Bir nəfər öz xoşbəxtliyini satıb, bədbəxtliyi alıb. Bir nəfər öz mənəvi nuraniyyətini satıb, zəlaləti alıb. Allah deyir, bəzəndə elə bu ticarət gedir bizim yaşayışımızda. Hidayəti satıb, zəlaləti alıb bəzən insan. Məsələn, gözlə Qurana baxa bilərdi, Quran oxuya bilərdi, getdi haram səhnələrə baxdı. O hidayəti satıb, yerinə bir zəlalət alıb, bir zülm eləyib özünə, bir mənəvi baxımından içərdə ziyan edici bir ticarət eləyib. Buradakı ticarət artıq iqtisadi deyil, mənəvi ticarətdir. Yəni, hər kəs bu aləmdə mənəvi ticarətdədir. Ola bilər, zahiri işi bir başqa olsun, fərq eləmir. Ya başqa bir ayədə buyurur, istəyirsiniz, deyir, sizə bir ticarət göstərim ki, sizə dərdli əzab verəcək şeydən sizi nicat versin. Buyurur, Allaha və Peyğəmbərinə iman gətirin. Bu bir ticarətdir. Allahın ayələrinə iman gətirdin, ticarətdir. Özüvə əzab verəcək şeyləri satırsan, yerinə xoşbəxtlik alırsan, bu ticarət edirsən. Allahın sözünə təslim olursan, bu ticarət edirsən. Məscidə gəlirsən, bu ticarət edirsən. Bir şeyləri satıb, bir şeyləri alırsan. Bu aləmdə bütün proseslər belədir. Bütün proseslər belə gedir. Allah da ən gözəl ticarəti təklif eləyir. Buyurur, İnna Allah əştərə minəl mümininə ənfusəhum və ənvaləhum bi ənnə ləhumul cənnə. Buyurur, mən sizi ticarətə dəvət edirəm. Möminlərdən alıram. Nəyi? Mallarını və canlarını satsınlar mənə. Mən alıram onların canlarını, mən alıram onların mallarını. Nə müqabilində? Burur bi ənnə ləhumul cənnə. Cənnət müqabilində alıram. Sən öz canını sat Allaha. Allah deyir, mən cənnət verirəm müqabilində. Bundan böyük ticarət yoxdur. Niyə? Çünki o canı da sənə Allah verib. O maya var, ticarət elədiyin maya. Onu da Allah verib sənə. Allah sənə bir can verib. Deyir, indi o verdiyimin təzdən qaytar mənim özümə. Mən sənə cənnət verim. Özümüzün deyil ki bu verdiyimiz. Allah sənə pul verib, ruzu verib, qazanmışsan. Allah istəyib qazanmışsan. Deyir, indi o qazandığı təzdən sat mənə. Bir də qaytar mənə. Mən müqabilində əbədiyyət verim sənə. Daha burada pul söhbəti getmir. Bir verərsən, 10 verərəm, bir verərsən, 100 qaytararam. Nə bilim, var da dünyada belə ticarət də var. Elə Allah da deyir ki, 1 manat versən, 10 manat sənə qaytararam. 10 qarşılığım verərəm. Quran ayəsində. Amma burada o ticarət deyir. Deyir, sən burada bir dənə malı versən, mən əbədiyyət verirəm sənə. Əbədi cənnət vəd verirəm sənə.
Quran istəyir insanın gözünü açsın, insanın baxışını dəyişsin. İnsana başa salsın ki, sən nələrsə alıb verirsən bir kənara, sən özün də alınıb satılırsan. Özün, mən özüm varlıq olaraq Allah istəyir bizim başa salsın ki, özün də bir dəyərsən, özvü də sata bilərsən, özvü də ala bilərsən, özün də bir dənə mənəvi dəyərsən sən özün, insan olaraq.